Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sizlərə 4 otaqdan ibarət olan kupçalı, əla təmirli, çox gözəl bir həyət evimizi təqdim edirəm. Təqdim etdiyim həyət evi yerləşir Masazır qəsəbəsində. Masazır qəsəbəsində Bakı-Sumqayıt yoluna yaxın ərazilərin birindədir. Yəni Yeni Bakı yaşayış kompleksinin arxa hissəsində Palitra, təzə yola, Laz dairəsinə yaxın olan ərazilərin birində yerləşir. Enli küçəsi var. Qaz, su, işıq daimidir. Evin böyük üstünlüyü nədir? Evin ön hissəsinin və yan hissəsinin yol olmağıdır. Ətraf tam yaşayışlı bir ərazidir. 2 maşın, 3 maşın həyətə tam rahat şəkildə daxil ola bilir. Evdə böyük bir üstünlüyü nədir? Birinci mərtəbənin bütövlükdə istipol olmağı və mərtəbələr arası monolit beton olmağı. Hal-hazırda, yəni bu qiymətdə birinci mərtəbə istipol olan, pləkanın və mərtəbə arası monolit beton olan belə bir ev bu qiymətdə yoxdur. Qiyməti də əvvəlcədən qeyd edəcəm dəyərli izləyicilərimiz. Təqdim etdiyim evin qiyməti 105 min manat start qiymətdir. Evə daxil olduqda otaq bölgüsü dəhliz vasitəsilə paylaşılır. Belə bir geniş pləkanı var. Pləkanın alt hissəsində kollektor sistemidir. Bu hissədə sanuzel. Evin tikilişi zamanı qoşa kubikdən istifadə olunub. Kommunallar daimidir. Ətraf tam yaşayış olan bir yerdir. Bir daha da evin yerləşmə yerini qeyd edim. Ev yerləşir Masazır qəsəbəsində. Yəni bura 2-3 istiqamətdən gələn yol var. Birinci yol Yeni Bakının arxa istiqamətindəndir. Baxın, belə bir gözəl, geniş qonaq otağı istipolla təchiz olunub, bütövlükdə birinci mərtəbə. Digər yollar isə yəni təzə yola, Bakı-Sumqayıt yoluna, Palitraya, Köhnə Vaz dairəsinə, Blue City-yə yaxın ərazidir. Və ikinci mərtəbəyə qalxdıqda burada bizdə otaqlar həmişəki kimi dəhliz vasitəsilə bölünür. Evin damına çıxışı var. Hər mərtəbədə sanuzel mövcuddur. Ev dörd bir tərəfdən qoşa daşla tikilib, baxın buradan da bilinir. Və bütün hər bir tərəfə pəncərəsi vardır ki, bütün pəncərələrin qarşısı açıq, işıqlı, fərah, çox gözəl bir evdir. 105 minə bu ərazidə belə bir ev yoxdur. Digər bir yataq otağı və sonuncu yataq otağı. Real alıcılarla qiymətdə təbii ki, razılaşmaq imkanı var. Keçək evimizin eyvan hissəsini də sizlərə təqdim edim. Baxın, belə bir eyvan hissəsi var. Ətraf tam yaşayışlı bir ərazidir. Zəng edib maraqlana bilərsiniz. Sağ olun, salamat qalın.